Mən tam əminəm ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Bunu deməyə əsas verən bir çox amillər var. Həm bizim hərbi gücümüz və biz bunu göstərmişik. 2016 və 18-ci illərdə uğurlu hərbi əməliyyatlar nəticəsində millərlə hektar torpaq işğalçılardan azad edildi. Cucuq Mərcanlı kəndinin timsalında biz indi görürük ki, digər işğaldan azad olunacaq torpaqlarda hansı işlər görüləcək və hansı sürətlə görüləcək. Cucuq Mərcanlını bir uğurlu hərbi qələbədən sonra cəmi bir il ərzində yenidən qurduq və indi orada həyat qaynayır və köçkünlər qayıdıblar öz doğma torpağına. Bəzən belə fikirlər səsləndirilir ki, indi bəzi köçkünlər işğaldan sonra qayıtmaya bilərlər. Amma mən tam əminəm ki, bütün köçkünlər öz doğma torpaqlarına qayıdacaqlar. Necə ki, Cəbrayıl köçkünləri. Onlar uzun illər başqa yerlərdə yaşayırdılar, o cümlədən Bakı şəhərində. Ancaq imkan olan kimi onlar növbəyə durmuşlar ki, tezliklə öz doğma torpağına qayıtsınlar. Eyni zamanda işğaldan azad olunan Şıxar qəsəbəsi, indi orada da böyük şəhərcik salınır. O keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin ərazisində yerləşən Azərbaycanın tarixi məkanıdır. İşğaldan azad olunan ərazidə böyük şəhərcik salınıbdır. Və bütün digər bugün işğal altında olan torpaqlarda biz bütün bərpa işləri görəcəyik və Azərbaycan öz suverenliyini təmin edəcəkdir. Yenə də deyirəm, hərbi güc, beynəlxalq bizim mövqelərimiz, beynəlxalq təşkilatların münaqişə ilə bağlı sərgilədiyi mövqe, xüsusilə son illər ərzində demək olar ki, bütün beynəlxalq təşkilatlar ölkəmizin ərazi bütövlüyünü qətiyyətlə dəstəkləyir. Bütün dünyanın aparıcı ölkələr həmçinin və bu yaxınlarda Dağlı Qarabağda keçirilmiş qondarma prezident seçkiləri bunu bir də göstərdi. O saxta prezidenti, dırnaqarası prezidenti heç kim tanımadı. Və dünyanın aparıcı ölkələri açıq formada bəyanat verdilər. Adətən Minsk qrupunun həmsədrləri, Amerika, Fransa, Rusiya, ondan sonra Avropa İttifaqı bəyanat verdi. Qoşulmama hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Parlamenti və digər təşkilatlar ki, bu seçkilər tanınmır. Dağlı Qarabağ Azərbaycan torpağıdır. Ona görə beynəlxalq hüquq, hərbi qüdrətimiz, eyni zamanda iqtisadi üstünlüyümüz əlbəttə ki, torpaqlarımızın azad olunmasında əsas rol oynayacaqdır. Danışıqlar öz yerində, ancaq indi dünyada siz də yaxşı görürsünüz ki, güc amili ön plana çıxır. Bəzi ölkələr, hətta böyük demokratik ənənələri olan ölkələr də bəzi hallarda beynəlxalq hüquqa məhəl qoymadan öz maraqlarını təmin edir. Nəyin hesabına? Gücün hesabına. Ona görə ordu quruculuğu mənim prezident kimi fəaliyyətimdə həmişə ön plandaydı. Və bugün biz elə bir qüdrətli ordu yaradmışıq ki, istənilən vəzifəni icra edə bilərik. Və əlbəttə ki, bütün bu müsbət amillər, sadaladığım amillər, eyni zamanda demoqrafik vəziyyət bizim üstünlüyümüzü bundan sonra da təmin edəcək. Dağlı Qarabağ məsələsinin həlli tarixi məsələdir. Və biz bu məsələni elə həll etməliyik ki, bir dəfəlik və tam. Azərbaycanın ərazi bütünlüyü tam bərpa olunmalıdır. Bugün müzakirə olunan və danışıqlar masasında olan məhz mərhələli həldir. Baxmayaraq ki, Ermənistanın rəhbərliyi bunu inkar etməyə çalışır öz rəsmi populist çıxışlarında. Ancaq mahiyyət etibarilə danışıqlar çərçivəsində həmən bu mərhələli həll məsələsini müzakirə edir. Burada da riyakarlıq edir. Öz xalqını aldadır. Vasitəçiləri aldatmaq istəyir. Mərhələli həldən başqa heç bir həll mümkün deyil. O
da ne demektir? Birinci mərhələ torpaqların bir hissəsi işğaldan azad olunur. Bundan başqa variant ola bilməz. Ancaq mənim dediyim söz odur ki, bu ancaq mərhələli yanaşma ola bilər. Bizim məqsədimiz, bizim əsas amalımız suverenliyimizi tam və bir dəfəlik təmin etmək. Və biz bunu edəcəyik. Heç kimdə şübhə olmasın. Sadəcə olaraq daha güclü olmalıyıq və məsələnin həlli üçün vaxtı və geosiyasi vəziyyəti düzgün qiymətləndirməliyik. Mənim fikrim budur və bilirəm ki, Azərbaycan xalqı mənim mövqeyimi dəstəkləyir və bunu mən dəfələrlə bildirmişəm və bir də demək istəyirəm ki, Dağlıq Qarabağ məsələsi ancaq ölkəmizin ərazi bütünlüyü çərçivəsində öz həllini tapa bilər. Bir də demək istəyirəm ki, Dağlıq Qarabağ Azərbaycandır və nida işarəsi.